İtaliyadan olan elm adamları havanın çirklənməsinə səbəb olan hissəciklərin tərkibində COVID-19-a yaxın genetik tərkibə malik nümunələr aşkar edib. Toz hissəcikləri koronavirusun geniş şəkildə yayıldığı ölkənin şimal bölgəsindən götürülüb. Alimlər hesab edir ki, həmin bölgədə COVID-19-un sürətlə yayılması Bu amillə əlaqədar ola bilər. Araşdırmalar davam edir. Qeyd edək ki, bundan əvvəl toz hissəciklərinin quş qripi və qızılca kimi xəstəliklərə yol açan virusların uzaq məsafələrə daşınmasında rol oynadığı sübut edilib.